Var müəllim, icazə versəniz mən bir dənə o faktı. Mən indi yəqin ki dinləyənlər bilirlər. Bir gün cəmiyyət müəssisəsində bir nəfər gəldi mənə müraciət elədi ki, mənə bir ərizə yaz. İmişlidən idi. Mənə bir ərizə yaz. Bilirəm Hacıyev İmişlinin icra başçısıdır. Mənim evimə işıq çəkməyə qoymur. İcazə vermir. Dedim elə şey ola bilməz. Qonşuda işıq varmı? O yanda işıq varmı? Bu yanda işıq varmı? Dedi hər yerdə işıq var. Mənim xalam oğlu Respublika Korrupsiyasında müstəntiq işləyir. Bilirəm Hacıyev deyir ki, o mənə zəy çalsın. Vay, nədə? O mənə zəy çalsın, sənin işin düzəlsin. Bilirəm Hacıyevə bir məktub yazdım. O imişli durur, o cəmaat durur. Respublikada bilən bilir ki, mən düz danışıram. Bilirəm Hacıyevə götürdüm bir məktub yazdım ki, ay Bilirəm Hacıyev. And olsun Allaha, bu məhkumdur, Allah sənin işini söndürəcək. Allah sənin işini söndürəcək. Bu, və söndürdü. Və söndürdü. Bugün and olsun Allaha, mən Allaha çox inamlı adamam. Əziz Əzizovu uzaqlaşdırıb, imişli ilə beləqən yaxındır. Əziz Əzizovun da işini söndürəcək. Nə təri evi yandırdırıb, nə təri Kərəm Həsanov saxta sənət verib, Kərəm Həsanovun aqibətini də həmən aqibət gözləyəcək. Bunu mən deyirəm, Allah bizə ömür versin, bunu dəqiq görəcək. Yəni, buna Respublikanın prezidenti də, yəni birinci vitse prezidentimiz də, yəni ölkədə müəyyən qüvvələr var. Ölənlərin də haqqı yerdə qalmayacaq. O saxta sənət verirlər. Rüstəm Şahbazovun dalında Kərəm Həsanov durur. Heç kim onu oradan tərpədənmir. Heç kim onu oradan tərpədənmir. Evdə bilirsiniz, bir tendensiya var ha. Bu saat cinayət eləyib, yuxarı vəzifəyə gedən, aşağıya qoyduğu adama deyir, göy çıxan qardaş qabağındadır. Gördün mən nə qədər cinayət törədirdim, görürsün, indi gəl bağlı qaldım. Mən qalxdım, nə deyirəm onu ilə? Sən başqa şeylə məşğul olma. Haqlısan, bu məsələdə... Sən başqa şeylə məşğul olma. Deməyə sözüm yoxdur qardaş, haqlısan. Başqa şeylə məşğul olma. Kim cinayət törədir, gey yuxarıya. Gecik tezi var, hamısının belə təhlükəsiz xidmət tərəfindən afot aparılır. O ölən polislərin haqqı yerdə qalmayacaq. Onların qatili, o qatillərə çevirən o vətəndaşları. Rüstəm Şahbazovdur, Kərəm Həsanovdur. Məni qatilə çevirmək istəyirdilər. Məndə bugün məhkəmə qərarı var. Gör, bunlar nəyə əl atırlar? Məndə məhkəmə qərarı var ki, məhkəmə qərarını apellyasiya məhkəməsi deyir, bu qərar saxtadır. Yaçama rayon məhkəməsinin qərarı var. Aparıb BT-yə veriblər. BT-də torpaq alıblar. Başqasının torpağını alıblar. Apellyasiya verir ki, bu qərarı ləğv elə. Apellyasiya deyir, yoxdur, belə iş yoxdur yaçamalla. Axırda belə iş yoxdur, halbuki deyir, yoxdur. Əmlaka müraciət edir ki, belə bir qərar yoxdur, deyir, mən bilmirəm, mən qərar var, mən vermişəm. Kimə deyəsən, deyərdim. Gör, bunlar nə qədər cinayətə əl atırlar. İndi də yenə cinayətə əl atırlar. Bakıyar prokuroru 15 gündür, 20 gündür Surağan rayon polis idarəsi araşdırma aparır, sorğular verib, hələ düzəliş eləyirlər.